Şənbə söhbətləri, ədəbiyyat almanaxı. Salamlayıram sizi. Şənbə söhbətləri, ədəbiyyat almanaxı verilişimiz yenə də efirdədir. Bugün biz çağdaş Azərbaycan ədəbiyyatının sevilən, oxunan bir şairi ilə görüşəcəyik, şairi haqqında danışacağıq. Beləliklə, Yazı Masası rubrikasının bugünkü qonağı Süleyman Abdullahdır. Yazı Masası. Süleyman müəllim, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun, təşəkkür edirəm. Süleyman Abdullah yetərincə sevilən bir imzadır və mən dəfələrlə yazıcı dostlarımızla da söhbət etmişəm və Azərbaycan ədəbiyyatı haqqında ədəbiyyatşünaslarla söhbət etmişik, çağdaş Azərbaycan ədəbiyyatı haqqında və bir çox şairlərin içindəki hansı ki indi yazıb yaradırlar və əsl poeziya nümunəsi təqdim edirlər. Onların içində həmişə sizin adınız sadalanıb, həmişə sizdən danışılıb. Ümumiyyətlə sizin mövzularınız, sizin ədəbiyyata baxışınız, sizin yanaşmanız belə, o təvəzzökar yanaşmanız belə insanları cəlb edir və mən də bu verilişi araşdırarkən, ümumiyyətlə illərlə sizin yaradıcınızı izləyərkən bir məqamı həmişə vurğulamışam ki, özüm üçün. Süleyman Abdullah necə xarakterə malikdirsə, necə ciddi, necə təvəzzökar, necə sakit, mehriban xarakterə malikdirsə, onun yaradıcılığı da elə o cür sakit, təvəzzökar, öz axarında, yalnız əsl Azərbaycan ədəbiyyatına qulluq edən bir çalarda davam edir. Süleyman müəllim, mən istərdim ki, sizi yaradıcılığa sövq edən nə olub? Məsələn, bilmədiyimiz tərəfləriniz, bu indi bizim bildiyimiz tərəfləriniz idi. Bax, necə oldu ki, yaradıcılığa gəldiniz? Bu barədə danışardınız. Vallahi, yaradıcılığa gəlmək prosesi heç özümdən asılı olmadan, bir də hiss elədim, mən prosesin içindəyəm. Tam məktəb illərindən, yəni bu? Tam məktəb illəri demək olmaz. Axırıncı siniflərdə, məsələn, belə idi də, kəndimizə əksəriyyət şeir yazırdı, amma sonradan olan heç bir davam eləmədi. Bəli. Yəni, ciddi ədəbiyyat nümunələri yarada bilmədilər və elə o müddətdə qaldılar. Başladıqları müddətdə qaldılar, o inkişaf eləmədilər. Və onun səbəbini bilmirəm. Ola bilsin ki, cəmiyyətimizdə bəlkə də şeir yazmayan heç kim yoxdur. Amma o yolu davam eləmək biraz çətin olduğundan çoxları axıra qədər gəlib çıxa bilmir. Və ümumiyyətlə mən ədəbiyyatda həmişə bir xətt götürmüşəm ki, çoxluq içində təhlik. Bəli, bu sizdə hiss olunur. Çoxluq içində təhlik, yəni ədəbiyyat fərdi məsələdir. Fərdi məsələ olduğuna görə də özünə məxsus dəstxətli olmalıdır yaradıcı adamın və bunun üçün də mən belə deyək, mənim ədəbi məktəbim güclü olub. Aha. Ailədə sizdə yaradıcı olmayıb ki, şair, yazıcı? Yox, olmayıb. Yox, olmayıb. Mən özüm də bilmirəm nə cür gəldim çıxdım bura və sadəcə şeir institut dövründə şeir yazırdım, gizləyirdim. Sonra dostlarımdan biri o şeirləri görüb göndərmişlər bir redaksiyaya. Orada o vaxt Rüstəm Behrodi, bəli, gözəl şairimiz Rüstəm Behrodi bir cavab yazmış ki, bunun şeirlərində uğurlu tapıntılar var və mən o vaxt heç bilmirdim uğurlu tapıntı nə deməkdir. Bəli. Redaksiyamıza gəlsin. Mən də getdim ora, Rüstəm müəllim xeyli yollarını göstərdi. Sonra bir çox ədəbiyyat karifeylərimizlə mənim görüşlərim oldu və onlarda mən çox şey öyrəndim. Məsələn, mənim təsadüfən Məmməd Razla görüşüm və mənim birinci şeirimi Məmməd Razın çap eləməsi mənim üçün çox qürur verici idi. Ondan sonra Ələkbər Salasadə ilə tanış oldum. Ələkbər Salasadə ədəbiyyata bəlkə də ən çox xidmət eləmiş bir şəxsiyyətdir. Çox gözəl şairimiz. Mən inanmıram kimsə ondan incəyə bilsin. Yəni, o ədəbiyyatda bir mələk kimi adam idi. Həm insanlara qayğı göstərirdi, yaradıcı insanlara, həm özü gözəl şair idi, gözəl insan idi həm də. Bəli, və orada elə oldu ki, Abbas Abdullah, Siyavuş Sərxanlı, İsa İsmailzadə və sizin gözəl atanız Fişət müəllimlə mən tanış oldum. Və mənim yazıçılar ittifaqına rəy verənlərimin elə bir Ələkbər Salasadə, bir Abbas Abdullah, bir də Fişət müəllim. Fikir Sadığı. Sizi imza kimi fərqləndirən, mən elə gəlir ki, Süleyman Abdullah imzasını fərqləndirmə yalnız bax bu ustadların elə sanki bir xeyir duasıdır.
Mən belə düşünürəm. Çünki sizin əsərlərinizdə, yazılarınızda və ədəbiyyatda duruşunuzda mən həmin o insanları gözümün önünə gətirirəm. Yəni mən bunu heç vaxt sizə deməmişəm. Yalnız indi bu veriliş vasitəsilə fürsət oldu ki, mən sizə bunu deyim. Çünki yaradıcılığınızı həmişə izləmişəm və sizin rəftarınız şairlər içində və yaxud hansısa bir tədbirlər içində mən həmişə onları yada salmışam. Bu mənə elə gəlir ki, doğrudan da ustadlardan xeyir-dua almaq böyük şərtdir Azərbaycan ədəbiyyatına gəldikdə və davamlı olmaq, yaradıcılığın davamlı olmağında da böyük şərtdir bu. O sadaladığınız ustadlar da ailədə heç kim yazıcı olmayıb, şair olmayıb. Onlar şair doğulublar. Onlar Allahın pıçıltısı ilə, Tanrı pıçıltısı ilə doğulan insanlar olublar və onların örnək göstərdikləri və örnək olduqları da gözəl şairlərimiz, onlardan biri də sizsiniz Süleyman müəllim. Mən sizə ona görə təşəkkür edirəm. Çünki Azərbaycan ədəbiyyatında o qədər xaotik bir abu-hava var ki, mən doğru sözü deyən, öz sözü, öz məqamı, öz poeziyası, öz nəsri olan yazıçılarımıza elə incəliklə yanaşıram ki, mənə elə gəlir ki, onlar bizim belə qorumalıyıq biz onları. Çünki Azərbaycan ədəbiyyatı onların üzərində artıq bərqərar olacaq. Yəni gözəl şairlərimizi, yazıçılarımızı ardı-ardına itiririk, yaşlı nəsli itiririk və biz artıq sizlərə sığınırıq Süleyman müəllim. Yəni ki, əsl şeiri, əsl sözü bilən insanlara. Yazı masası. Mən bilirəm ki, siz 90-cı illərdə bizim yaralı yerimiz olan Qarabağ savaşında iştirak etmisiniz. Bizim o dövrlər ki, Azərbaycan gəncliyi, yəni mənim gənclik dövrümə düşmüşdü. Çox böyük əzablar çəkdik o dövrlərdə. Eyni zamanda siz də yaradıcı insansınız, şeir ruhlu bir insansınız və birdən-birə siz hamı kimi, yəni bu vətənpərvərlik hissi sizə güc gəlir və siz gedirsiniz müharibəyə yollanırsınız və rütbəniz də var idi, mən bilirəm ki. O dövrləri necə xatırlayırsınız və o dövrlərə ab-havasında, o dövrlərin rəngində olan şeirləriniz oldumu, yazılarınız oldumu? Azərbaycan müstəqillik qazanmamışdan mən Rus ordusunda da xidmət eləmişəm. Çox qəribədir ki, mənim taleyimdə orada ən yüksək, ən səviyyəli bir hərbi hissədə xidmət eləmişəm. Orta mənzilli raketlər, yəni indi o S-300-lər mən o vaxtlar görmüşəm, belə deyək, və onun poligonunda da olmuşam. Əslində, Sovet ordusuna xidmət eləmək bir milli obraz formalaşdırmaq üçün, bir milli şəxsiyyət yetişdirmək üçün lazım idi bizə. Çünki biz o ali seçkiliyi orada mütləq görürdük. Bu 90-cı illərdə Azərbaycan ordusunda olmağınız və o dövrdə bizim çətinlik, əzablı dövrlərimiz. Baxın, siz necə düşünürsünüz o dövrü? O təbii qarşılayıram, çünki hər bir millətin özünün bir azadlıq, müstəqillik qazanma hüququ var. Bəli, bəli. Və bu istəyi heç vaxt silmək mümkün deyil. Tələbəlik dövründə biz əsgərlikdən gəldik, milli adamlar kimi, milli ruhlu adamlar kimi. Yəni deyirəm, Rus ordusu bizi milliləşdirdi. Çünki o ayrı seçkiliklər bizi birləşdirdi. İstər-istəməz milli olmalıydıq. Çünki məsələn orada axtarsan 3 dənə Azərbaycanlı var, əlaqə saxlayıb bir-birindən münasibət yaradırsan. Amma bir şey odur ki, çox olanda pis olur da, çox olanda bir-birindən yola getmirik. Yəni bu milli keyfiyyətlərimizə mənfidir. Amma bizdə az olub da, ona görə biz mehriban olmuşuq Azərbaycanlılarla. Sonradan elə olur ki, mən həmişə fikirləşmişəm ki, hər bir şəxsin vətən qarşısında bir xidməti olmalıdır. Məsələn, hər bir şəxs özü üçün heç olmasa bir qəbri yeri torpaq saxlamalıdır. Yaradıcılığınıza necə təsir etdi o dövr? Həmin dövrdə biraz pafos şeirlər yazırdım, vətənpərvərlik şeirləri. Amma sonra da mən pafoslu yaradıcılıqdan imtina elədim. O əslində o lal axan çay kimi olmalıdır ədəbiyyat. Və bir də ədəbiyyatda qatışmayan cəhət etika normaları, bir də estetika məsələn gözlənilməməsidir. 15-ə yaxın kitabınız var. Baxın, indi bizim yazı masası rubrikasında ənənəvi suallarımızdan biridir ki, hal-hazırda nə üzərində işləyirsiniz, gələcəkdə planlarınız? Çünki insan o üfüqə baxanda mütləq o gələcəkdə nəsə bir yaradıcılığı ilə bağlı işlər görməlidir. Mütləq bu davam etməlidir və siz nə düşünürsünüz günlərdə? Mənim şeir gündəlik həyat tərzidir məndə. Yəni şeirsiz mümkün deyil yaşamaq. Heç olmasa bir gündə bir
bir bənd heç olmasa şeir yazmalıyam. Amma oxucuların da ixtiyarına vermək lazımdır əlbəttə bunu. Əlbəttə, bəli, əlbəttə oxucu əsas şərtdir. Amma kütləvi yoxdur. Mən kütləvi ədəbiyyatı doğru sevirəm. Kütləvi olan heç nə yaxşı deyil. Mütləq yaradıcı adam kütlədən bir baş üstün olmalıdır ki, kütlə də inkişaf eləsin. Yazı masası. Məsələn, bəzi yazıçılar oxucuların və yaxud da ki, bu indiki cəmiyyətdə olan düşüncələrin ardıca getməyə çalışır ki, gündəm olsun. Məsələn, tutaq ki, hansısa bir toplum bu mövzunu sevir və biz o mövzuda yazmağa, yəni ki, mən buna yaradıcılıq saymıram. Yəni mənə elə gəlir ki, yaradıcı insan özü öndə getməlidir, öz sözünün ardıca öz oxucusunu çəkməlidir və o oxucu 30 nəfər də ola bilər, amma onu duyan oxucu olsun. Yəni ki, vacib deyil ki, məni 500 nəfər oxusun, amma mən ürəyimdən getməyən bir mövzuda yazım ki, onlar məni oxusunlar deyə. Yəni oxucu dalınca düşmək düzgün deyil ədəbiyyatda. Bilirəm ki, siz o cür yaradıcılardansınız ki, siz oxucu ardıca düşmürsünüz, amma mən bilirəm ki, sizi oxucular axtarırlar. Yəni bax bu maraqlıdır mənə və sizlə heç oxucular sizə məktub yazırmı? Sizinlə görüşürlərmi? Sizin hansısa bir yazınızı oxuyub sizlə belə bir dialoqunuz olubmu? Olur, söhbətlərimiz olur. İnsan əməyinin bəhrəsini görmək kimi bir şeydir o. Bəli. Bir şairə də məsələn növlərə bölünür də. Müxtəlif var, novator şair var, avangard şair var. Bəli. O nazim şair deyirlər var. Məsələn belə də o şeirin qayda qanunu yerindədir, amma içində heç nə yoxdur. Bəli. Söz yığınmalıdır. Belələr də var. Yeni hansı kitab üzərində işləyirsiniz? Yəqin ki, elə şeirlər olacaq. Bu dəqiqə mən çox istəyərdim hərbi xidmətdə olduğumuz dövrləri yazım. Bir də milli hərəkatda mənim müəyyən Yəni bunu xatirələr tipli yazmaq istəyirsiniz? Nəsil yox, mən vaxtilə bir roman kimi yazırdım onu. Bəli. Sonra baxdım ki, döyüş yoldaşlarımızın arasında narazılıq yaranır. Ondan narahat olanlar var, onu saxladım. Bəli. Və çox qəribə ki, sonra o yazıları mən tapa bilmədim. Artıq bir 120-130 səhifə yazmışdım. Bəli. Sonra yazını tapamadım. Mən heç nə cür oldusa və onu təzədən yazmaq istəyirəm. Çünki elə bir dövrdür ki, mütləq oradan bir mütləq o xatirələr qələmə alınmalıdır. Mütləq qələmə qalmalıdır oradan. Yəni belə. Süleyman müəllim, indiki çağdaş Azərbaycan ədəbiyyatında ədəbi mühit bizim hamımızı düşündürür. Mən həmişə sahiblərimə bu sualı verirəm. Müxtəlif cavablar alıram. Bəziləri ümidli yanaşır Azərbaycan ədəbiyyatının gələcəyinə. Amma mən çox narahatam əslində bir yaradıcı olaraq. Nə düşünürsüz Azərbaycan ədəbiyyatının gələcəyi, indiki dövrdə ədəbiyyata gəlmiş gənclər barədə nə düşünürsüz? Kənardan baxanda Azərbaycan ədəbiyyatında bir xaos görünür, bir anarxiya görünür. Bəli. Amma çox gözəl qələmlər də var. Çox yaxşı imzalar da var. Yəni Azərbaycan ədəbiyyatının gələcəyi çox yaxşıdır. Qrafomanlar zətlə öndə görünür, amma elə deyil. Amma çox yaxşı imzalar var və o imzalar kölgədə qalır. Onlar üzə çıxsalar çox yaxşı olar. Məsələn mən bu yaxınlarda Rauf imzalı bir oğlan var, Raufra. Qazla boğuldu, rəhmətə getdi 21 yaşında. Bu adamın yaradıcılığı hardasa 50-60 yaşlı adamın yaradıcılığı idi. Bəli. Və çox gözəl şeydir. O rəhmətə getdi. Bəs nəyə görə onlar tanınmırdı? Mən ilk dəfə eşidirəm onların adını. Yəni ki, onlar üzə çıxmayıblar, Bunun üçün nə etmək lazım? Məsələn, müasir Azərbaycan ədəbiyyatına üz qoyan çox istedadlı bir insandan da bəhs edirəm də mən. İstedadsız onsuz da bir təhər özünə yol tapır. Vallahi bir qəribə. Bu nə etməlidir axı? Bu tutaq ki, gəlib sizə yaxınlaşsın, gəlib Yazıçılar Birliyində kimə yaxınlaşsın, o öz əsərlərini necə meydana gətirsin. Yəni bu proses məni çox düşündürür ki, yəni necə olmalıdır ki, biz onları tanıyaq, bilək. Biz müəyyən bir qayğı görmüşük də və sadaladığım imzalar qayğı göstərir. Axı indikilər necə olmalıdır? İndikilərdə qəribə bir paradoks var da, bu tarixən deyəsən belə olub. Həmişə qrafomanlar öndə olub. Bəli. Yaxşı imzalar kölgədə qalır. Məsələn 60-ların, 70-lərin, 50-lərin imzalarını baxanda onlar bir ramkada yazıblar da, bir çərçivədə olublar. Haşiyədə. Oradan qırağa çıxa bilməyiblər. Müəyyən bir mövzu, müəyyən. Amma bu dəqiqə istənilən mövzuda yazmaq olar, amma yaxşı yazmaq söhbəti var da, necə yazmaq, mövzuya necə yanaşmaq məsələsi var. Və dediyim ki, çox gözəl imzalar da var. Yəni bir o saxnaşma var, bir təlatüm var, o dənizin qaynamağı kimi bir Azərbaycan ədəbiyyatı bu dəqiqə o vəziyyətdədir. Yazı masası.
baxın, 60-cı illərdən danışırıq, 90-cı illərdən danışırıq. 90-cı illər biraz çətinə düşdü o dövr. Orada da çox gözəl imzalar var idi. Və mən bilirəm ki, bu Sovet dövrü deyilən bir dövr var. Hansı ki biz düzdür, mən o dövrü sevmirəm çünki müstəqillik övladıyam da mən, yəni o dövrdə. Amma bir komfort var imiş. Yəni belə deyirlər. Yəni özüm də görürdüm də, bir uşaq da olsam o dövrlərdə yaradıcı insana bir komfort verilirdi ki, get, hansısa belə yaradıcı evlər var idi. Orada yaradıcılıqla məşğul ol. Gələndə məsələn tutaq ki, bu ölkədən məsələn Riga haqqında mən silsilə şeirlər istəyirəm səndən. Sonra gəlirdi, tutaq ki, o şair gəlirdi, yazıcı gəlirdi, birinci yaxşı qonorar alırdı. Elə şairlər var ki, elə mən özüm də şair ailəsində doğulmuşam. Qonorarla yaşayırdıq da. Sonra o kitabı götürüb çap edirdilər özləri. Yəni hansılar ki, bu indiki bizim yaradıcılığımızda əlbəttə ki, biz müstəqil Azərbaycanı sevirik və ona bağlı bir insanları, amma bizim o komfortumuz yaradıcı olaraq yoxdur. Bizim kitabımızı nəşriyyatlar çox az, nadir hallarda oxucu kütləsinə uyğun olan əsərləri çap edirlər. Məsələn, nəşriyyat bizdən fərqli olaraq yaradıcı insanın daxili aləminə varmır. Yəni, o ancaq kütlə nəyi oxuyursa, hansı kitablar alınırsa, kitab bazarında nə satılırsa, onları çap edir, düzdürmü? Əlbəttə. Və nəşriyyat bizim ancaq yaradıcılığımızdan bir kitabımızı çap edər, 2 kitabımızı çap edər. Və biz yəni bu situasiyada, bu qayğı, problem və bizə yanaşmanın da fərqli olduğu dövrdə biz ədəbiyyatımızı yaşadırıq. Ona görə də mən igid kimi baxıram, indiki Azərbaycan ədəbiyyatında yazıb yaradan insanlara. Onu düz deyirsin. Məsələn, o vaxtlar müəllifin ilk kitabı. Bəli. Buraxırdılar A6 formatda. Bu kitabın çox yarısı balaca, boyda. Bəli. Balaca kitabı da 32 səhifə olurdu da. O, məsələn, o kitab üçün çox böyük honorarlar verdilər. Məsələn, mən tanıyıram şairlərdən var ki, o birdən o kitabı çıxırdı, onun həyatını qura bilirdi. Bəli. Çapdan narazı deyiləm, çox çap olunuram, belə deyək də. Başqalarının nəzərən mən çox çap olunuram. Bəli. Yəni, ən nüfuzlu jurnallarda, dərgilərdə, qəzet. Yəni, Türkiyənin də özündə, məsələn, o nüfuzlu jurnallarda çap olunuram. Yazı masası. Mən istərdim ki, sizin poeziya nümunələrinizdən bir neçəsini biz sizin öz dilinizdən dinləyək verilişin sonunda. Ümid dənizində batdı qayığım, dalğanın üstündə kürək şəkli çək. Üstupsa fırçala, rəssam qağa, rəngləri qarışdır görək, şəkli çək. Hər yerin qəlbi tox, gözü acı var. Kiməsə gen dünya mənə olub dar. Mənim yıxıldığım deyildi çınar. Bir parkın küncünə çörək şəkli çək. Yel nədir başımdan fikir dağı da. Dost məni tanımaz, elə yağı da. Tərk etdim kiməsə inanmağı da. Gərək şübhəli çək, gərək şəkli çək. Canımdır çəkməyən sözün çiyini. Havadan bilirəm dərdin iyini. Mən çoxdan itirdim qəlb dediyini. Bacarsan sinəmə ürək şəkli çək. Gözəldir. Xəzəl üstündə yazın. Bəli. Gecə yarıdır. Zülmət elə qatı bilmirəm. İşıqların şəklini asım hansı divardan. Sönmüşlərin gözləri yaman qaranlıq olur. Hardasa bir pəncərə ayrılıqda çəkir can. Qırıq-qırıq ağlayır kiminsə addımları. Küçə boyu dolaşan tappıltının xofu var. Küləyin ağzındadır bir qəlbin qəlpələri. Bir hıçqırıq səsində çiliklənir uzaqlar. Adamı kirpiyindən asmaqdır ağır cəza. Gözlərimin içindən çıxan qığılcıma bax. Yuxu gətirən deyil yarpaq xışıltıları. Nə çimir almaq olur, nə fikirdən ayrılmaq. Şüşəsiz çart saatda tez-tez baxmağa dəyməz. Bizim zamanımızda susub, qalıb vaxt vədə. Bir cümlə xəzəl qonar eyvanına sübh çağı. Mən səni unutmağa gəlmədim bu gecədə. Verilişdə Yazı Masası rubrikasında bizim gözəl şairimiz Süleyman Abdullah idi. Bir daha ədəbiyyatla qalın, əziz dinləyicilərim. Verilişi sizin üçün hazırladılar rejissor Anar Məmmədov, müəllif Aysel Fikrət. Təşəkkür edirik.